Görək kim gəlir. Yemə. Bu nədir, qardaş? Bu nədir? Abi, sev olsun, nətər. Mikrofonu var. Bu nə? Ali köşəyə rəngəl. Ha. Bu Manzura xanım məni bütün biabır edir. Da yaxşı. Biz o işdə şəri idik. Hansı işdə? Doktor Karalok olmuşdu Urset ha. Aha. Mən Urset'in bütün bazarlarını əzbər tanıram. Bə bu gətirdiyin nədir? Bu heç bunu deyəcəm Zahar müəllim. Biz o söhbəti bağlayaq. Aha. O Karalokunu mənə verdi ki, sən apar sat. Orada iki tır mənim idi, iki tır Manzura xanımın idi. Aha. İndi mən nə edeyim, Manzura xanımın iki tırı xarab oldu. Mən qurd, abi, mən Karalok yemədim ki. Mən indi neyiniyim ki, mənim Karalokum ki. Nədir bu? İndi ər işinə baxırsın. Mən qurda nə deyim, deyim, girmə, Manzura. Qardaş, bir dəqiqə. Bu əriyə indi nədir, əriyi gətirmişsəm? Mən hər yerdə... İndi ərik vurmuşsunuz? Zahar müəllim, mən indi... İndi ərik vurmuşsunuz? Əriyin sezonudur, ərik gedir. Aha. Bax, Zahar müəllim, burdan idi, bax bu ərik. Yedi, uşaqlar yedi. Gələnə kimi uşaqlar yedi. 1 kilo, 2 kilo hərə götürüb apardı. İndi Manzura nə? İndi istəyirsən ərik... İstəyirəm Manzura xanım. Ora qoyma. İndi məni günahkar eləməyin nə adı var ki? Bu mənim adım Zahir müəllim, Kolyadır. Rusiyada hamı Kolya deyir, adım Kambandır. Hamı bilir, bazarda məni hamı tanıyır. İndi əriyin sezonudur, gedir. Özdə mənim kimi satan yoxdur ha. Çıtır, razı ol. Yo, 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 İki tır yox. 300 bin manat itibar eləməsi yox. Ay qız, iki tır vur. Zav müəllim, iki tır lazımdır. Belə, əstağfurullah, Allah gələ. Yoxdur, yoxdur. 300 bin pul qutar bir. Avqustun axırı 200 dollar götürür. Pul qutardı. Nə? Pul qutardı. Avqustun axırı 200 dollar. 300, 200 dollar. Evdə yatınca Zavr müəllim 300 mindir, nə puldur ki? Qoy götür də. Amma qəşək dəriyi, haradan vurursam? Mən əriyi sıfır. Qusardı yoxsa? Zavr müəllim, haradan gəldi bunu? Haradan əriyi gəldi, məndən keçir. Mənzura, vur iki tır. Yox, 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 bənli deyil, yox. Daha qorxdun, ha, götür. Qarək, çox sağ ol. Yox, razı. Bunu elə-belə satmıram, imə. Götür, götür. Al ərikdən, bal ərikdən. Götür, götür. Gəlsin Mənzura Musayeva.